Sual-cavab yarışmamıza xoş gəlmisiniz. Birinci raundda Əli ilə Mustafadır. İlk sualımız dostlar. İmam Mehdinin kiçik qeyb dövründə neçə naib olub? Nə olub ay Mustafa? Mənim kəndə bilən bunu biləcəm. Buyur. 4 dənə. 4 dənə naib olub. Bəli. Hansı peyğəmbərin ümməti Allahı görmək istəmişdi? Buyur. İsa peyğəmbər. Yox. Buyur Əli. Mənə bax arxadan deyim də. Musa peyğəmbər. Təbii ki, bu ədalətsizlikdir Əli. Sən də bu ədalətsizlikdən istifadə elədin. Biz səni sınayırdıq. Bu sualı keçdik, başqa sual verəcəm bunun yerinə. Xanım Fatimə Zəhra salamullah əleyha neçə yaşında şəhid olub? 2 ehtimal var, 18, bir də 25. Xanım Fatimə Zəhranın qəbri hardadır? Mədinədədir, amma yeri gizlindir. Bəli, bəzi məsələlərə görə yeri gizlin qalıb. 2-1, Əli sənə təbrik edirik. Finaldır, Əli ilə Anar oynayır. Biraz ədalətsizliyi var, biri böyükdür, biri balaca. 2 rəkətli namazda şək eləsən ki, neçənci rəkətdəsən, namazın hökmü nədir? Buyur Anar. Batildir. Ölmüş insanı torpaqda dəfn eləmək üçün qazmağı insana hansı quş öyrətmişdir? Buyur. Qarğa. Qarğa, əhsən. 1-1. Xanım Fatimə Zəhraya atası Rasulullah sallallahu aleyhi və alihi və səlləm tərəfindən hədiyyə edilmiş bağın adı nədir? Buyur Ali, sağ ol. Fədəy bağı. Fədəy bağı, əhsən. Alqışlayırıq səni. Maşallah. Ana biraz da diqqətli ol. Gələn səfərə gözləyirsən.